artıq bir aydan bir qədər yuxarı müddətdir ki, Azərbaycan ordusu öz ərazilərini işğalçı rejimdən təmizləyir. Ümumiyyətlə, bu prosesi necə dəyərləndirirsiniz və hazırki dönəmdə müharibə hansı yerdədir? İşğaldan azad olunmuş xeyli ərazilərimiz var. 200-ə yaxın kəndlərimiz, 4 rayon mərkəzimiz rəsmi olaraq işğaldan azad edilib. Bu, Azərbaycan tarixinin müstəsna olaraq yeni dövrüdür, yeni səhifəsidir və bu səhifəni Azərbaycan əsgərləri Ali Baş Komandan başda olmaqla yazır, Azərbaycan xalqı yazır, Azərbaycan birliyi yazır, Azərbaycan cəmiyyətinin bu məsələdə israrı təkili yazır. Hesab edirəm ki, qalibiyyətimizi sona qədər bu şəkildə davam etdirəcəyik və Azərbaycanın bütün sərhədləri boyu Azərbaycanın bayrağı dalğalanacaq və Azərbaycan Birləşmiş Millətlər Təşkilatının 2 mart 1992-ci tarixində onu qəbul etdiyi sənədlər çərçivəsində öz ərazi bütövlüyünü təmin edə biləcək və o cümlədən BMT-nin bu işğal olunmuş ərazilərlə bağlı qəbul etdiyi, lakin 26-27 il ərzində yerinə yetirmədiyi qətnamələrin yerinə yetirilməsi istiqamətində də ortaya bir nümunə qoyacaq. Bu bizim haqqımız idi. Biz çox istədik ki, 26 il ərzində bu proses sülh yolu ilə həll olunsun. Çox təəssüflər olsun ki, bizim çağırışlarımıza, bizim istəklərimizə, nə dünya dövlətləri, nə konfliktin həllində bilavasitə vasitəçi olan ATƏT-in Minsk qrupu və onun həmsədr dövlətləri müxtəlif bəhanələr və yaxud da danışıqları uzatmaqla gerçəkləşdirmədilər və bizə çarə buraxmadılar. 27 sentyabrdan hücum əməliyyatını həyata keçirən Ermənistana məcburən əks hücumdan cavab vermək olduq və əks hücumdan cavab vermək əməliyyatımızda təbii ki, haqlı olanın həm də ədalət müharibəsinin tərəfində olan Azərbaycan kimi qalibiyyətimiz göz önündədir. Mən üç aspektdən qiymətləndirmək istəyirəm. Birinci, ordumuzun rəşadətini əsgərlərimiz dayanmadan, əsgərlərimiz qorxmadan və Azərbaycan xalqının mənafi və maraqlarına uyğun olaraq canlarından keçməkdən belə əsirgəmədən bu torpaqlar uğrunda vuruşurlar. Hər şəhidimizin yerinə onlarla yüzlərlə Azərbaycan vətəndaşı yenidən dikilir və o torpaqların azad olunması üçün çalışır. İkinci, Ali Baş Komandan istarladı mövqeyində, danışdığı bütün verdiyi müsahibələrində, torpaqların sona qədər azad olunmasında və beynəlxalq hüquq əsasən Azərbaycan ərazi bütövlüyünün təmin olunmasında kifayət qədər ciddi mövqe qoyur. Azərbaycanın maraqlarını beynəlxalq təşkilatlar, o cümlədən xarici kütləvi informasiya vasitələri qarşısında kifayətləri yetkin və dolğun ifadə edir. Üçüncü, Azərbaycan cəmiyyəti və onun da bir hissəsi olan siyasi partiyalar, ictimai təşkilatlar onların birliyi. Bu üç istiqamətdə də hər birində Azərbaycan xalqı bu qələbəni təmin etmək üçün yetərli güc, çaba və bacarıq ortaya qoyur. Cəmiyyət bütövdür. Siyasi institutlar maraqlarını, dövlətin və xalqın maraqlarını təmin etmək üçün bütün iddiaların kənara qoyub, ordumuzun Ali Baş Komandanın ətrafında birləşib, torpaqların işğaldan azad olunması üçün, bütün imkanlarının səfərbər olunması üçün sona qədər mübarizə aparacağını və sona qədər də dövlətin yanında, dövlət marağının yanında olacağını bəyan edib və bu üç nəsnə, bu üç səbəb Azərbaycanın bugün işində qalib gəlməsi üçün yetərli bir çabadır. Və bizim həm də müttəfiqlərimiz var, Türkiyə var, sağ olsun, Pakistan var, İsrail var bu haqq savaşımızda və bizə dəstək verən Ukrayna, Gürcüstan, Macaristan və bu kimi dövlətlər də Azərbaycanın haqq işində ən azı Latviya mövqələrini açıq və səmimi şəkildə ifadə edə bildilər. Və hesab edirəm ki, bugün haqqı demək də çətindir. O dövlətlərin haqqı deməyi bizim üçün beynəlxalq aləmdə qoşulma mərəkatının üzvü olan dövlətlərin BMT-nin iclasında qəbul olunacaq qətnaməyə qarşı Azərbaycanın haqq işinə dəstək verməkləri kifayət qədər ciddi məsələ idi. Amma bu məsələnin yükü bizim qədər Türkiyənin üzərinə düşür. Türkiyə bizlə həm Azərbaycanda bir yerdədir, həm beynəlxalq təşkilatlarla mübarizədə və haqq işimizi sübut etməkdə bir yerdədir və bu bir daha sübut etdi ki, Türkiyə Azərbaycan əslində bir millətdir və həm də bir dövlət kimi mübarizə var. İqba bəy, Dağlıq Qarabağda sülh hansı hallarla ola bilər? Bunun konturlarını Ali Baş Komandan deyil.
işgaldan azad olunmuş topraklardan ordu geri çekilecekse, grafik təqdim edeceklerse, Laçın, Ağdam, Kəlbəcər boşaldılacaqsa, Şuşa boşaldılacaqsa və bu boşaltma grafikindən sonra Azərbaycan təqdim olunandan sonra biz müharibəni dayandıra bilərik və bu grafikdə uyğunda sülh sazişinə gedə bilərik. Azərbaycan bu müharibəyə zorən cəlb olundu. Azərbaycan öz ərazilərində müharibə aparır və bu dəfələrlə rəsmi mövqeyimiz kimi, Azərbaycan dövlətinin rəsmi mövqeyi kimi söylənilib, deyilib. Bu rəsmi mövqe hesab edilən hər bir Azərbaycanın ürəyincədir. Azərbaycan dövlət sərhədləri bərpa olunsun. Azərbaycanın qaçqın düşmüş əhalisi Şuşaya və o cümlədən 56 kəndə qayıtmaq haqqında öhdəlik götürsünlər. Ondan sonra dinc yanaşı yaşamanın prinsiplərini müəyyən etmək mümkündür. İqbal bəy, bu müharibədə beynəlxalq təşkilatlarının ədalətli olması nə qədər idi? Biz dünyadan ədalət gözləməməliyik. Biz dünyadan ədalət gözləmiş olsaydıq, 26 il ərzində, atəşkəsdən keçən 26 il ərzində, 94-cü il may ayının 12-sindən bu günə qədər bu ədalət çərçivəsində məsələlər bizim xeyrimizə, Azərbaycanın ərazi bütövlüyü və suverenliyi çərçivəsində həll olunmalı idi. Lakin ədalətlə yanaşmadılar, maraqlar çərçivəsində yanaşdılar. Hər bir dövlət öz marağını Cənubi Qafqazda güdməyə başladı və o maraqlar çərçivəsində təəssüflər olsun ki, bizim maraqlarımız gözlənilmədi. Biri öz seçicilərinin səsini almaq üçün mübarizə apardı, biri regionda hərbi strukturlarını saxlamaq və hərbi qoşunlarını bu bölgədə demək ki, yerləşdirmək üçün mübarizə apardı. Bir başqası din və başqa amillərlə tarixi yaxınlıq baxımından mövqelərini qorumağa çalışdı və nəticədə hər kəsin mövqeyi gözlənildi bu 26 ildə. Amma bir Azərbaycanın beynəlxalq hüquqa və ədalətə söykənən mövqeyi barədə kimsə düşünmədi. Ona görə də beynəlxalq təşkilatlardan və yaxud da ayrı-ayrı dövlətlərdən, ədalətdən daha çox bizim güclü olub maraqlarımızı ortaya qoyub və özümüzü təsdiq edib ərazimizi bərpa etmək və ondan sonra bu dövlətlərin də münasibətini dəyişəcəyini gözləyirəm. Mən hər zaman demişəm, qaliblər mühakimə olunmur. Qalib gələcəksənsə və haqlı olub qalib gələcəksənsə, hər kəs sənin haqlı mövqeyindən və həm də qalibiyyətindən barışmalı olacaq. İqbal bəy, iddialar var ki, Rusiya Ermənistana silah hədiyyə edir və bu silahlar Azərbaycana qarşı istifadə olunur. Belə düşünmək olarmı ki, Rusiya bu müharibədə həm də bir tərəfdir? Bu müharibədə təəssüflər olsun ki, ATƏT-in Minsk qrupunun həmsədri olan 3 dövlətin 3-ü də tərəfdir. 3-ü də Ermənistandan yana çıxış edib, 3-ü də konfliktin mahiyyətinə və hüquqi prinsiplərinə, BMT-nin qəbul etdiyi qətnamələrə söykənmədən Azərbaycanla bağlı mövqelərdə qərəzli yanaşırlar, təəssüf doğuran budur. Və ən başlıcası atəşkəs rejiminə çağırır hər kəsi. Problemin həll olunmasından daha çox problemin dondurulmasına xidmətdir. Ona görə tək Rusiya deyil, digər dövlətlər də bu məsələdə təəssüf ki, ədalətin yanında, haqqın yanında ola bilmədir. Azərbaycan müxalifəti hansı hallarda danışıqlar masasına əyləşməyi təklif edir? Azərbaycan müxalifəti ilə Ali Baş Komandanın mövqeyi bugün üst-üstə düşür. Bu məsələdə Azərbaycan müxalifətinin mövqeyi ilə Ali Baş Komandanın dilindən səslənir. İşğaldan bütün ərazilərimiz azad olunmalıdır, qoşunların geri çəkilmə qrafiki verilməlidir. O cümlədən Şuşa və 56 kənddə Azərbaycana demək ki, köçkünlərin qaytarılması ilə bağlı qrafik təqdim olunmalıdır və burada yaşamaq istəyən, Azərbaycanın vətəndaşlığını qəbul etmək istəyən ermənilərin gələcək tərifəsizliyi məsələsi müzakirə predmetinə çevrilə bilər. Bu qrafikin tərtib olunması indiki halda real görsənir mi? Real görsənmir, təəssüf ki, Ermənistan bu məsələdə real və pragmatik mövqe tutmayıb. Daha çox daxilə hesablanmış və yaxud da hirsə, hikkiyə hesablanmış, o cümlədən uzun illərin ideologiyası kimi formalaşmış böyük Ermənistan xulyasından əl çəkməyərək yanaşır bu prinsiplərə. Bu yanlış prinsiplərdir və təəssüf edirəm ki, beynəlxalq auditoriya, beynəlxalq təşkilatlar və dünya dövlətləri də bu məsələdə problemin perspektivinə və problemin Cənubi Qafqaz üçün nə qədər təhlükəli olduğunun fərqinə varmırlar. Əslində biz bugün burada təkcə Azərbaycan torpaqlarını işğaldan azad etmirik. Biz həm də burada demokratiyanın önünü açırıq, biz həm də etnik milli konflikti və zoran işğal siyasətini aradan qaldırmaqla Azərbaycanın yox təkcə Cənubi Qafqazın Avropaya açılmasının qarşısını, önünü təmizləyirik
və güman edirəm dünya dövlətləri bunu nəzərə almalıdı və bu istiqamətdə Azərbaycana kömək etməlidirlər. Şərqi Avropanın, SSR-nin, cəngindən, Rusiyanın nüfuz dairəsindən xilas olmasından sonra orada demokratiya nə qədər gəlişə bildirsə, genişlənə bildirsə, post-sovet ölkələrinə demokratiya çatında etnik milli konfliktlər vasitəsilə durduruldu. Moldovada, Ukraynada, Gürcüstanda, Ermənistanda, Azərbaycanda, qismən Belarusiyada. Azərbaycan faktik olaraq Avropanın və dünyanın demokratik dəyərləri özünə yaşam tərzi kimi seçmiş ölkələrin bugün görməli olduğu işi görür. Təəssüf olsun ki, bəzi korporativ maraqlar bunu həyata keçirməyə imkan verir. Ona görə də bu məsələdə Azərbaycanın yanında olmağı və gələcək dünyanın sabit, təhlükəsiz və demokratik dünyanın formalaşması üçün bugün Azərbaycanın haqqına dəstək verməlidir.